ну, что я тебе говорила? Bilirim, daha ne varım olar, ay Mustafa mənim. Çox da evi yaxın gətirmə. Amma sana bir daha söz deyim, ay Mustafa mənim. Bax, sən bizim zamanlara fikrin getməsin. O uşaqlar ki, indi var, onlar ayrı, biz ayrı. Hər şeydən əvvəl təbiiliyi olmalıdır. Təbii, təbii başa düşdün. Düşdün başa? Hə, başa düşdün? Neyinim deyirsən? Açdı məni ya, yoldaş nişənlik. Sənə bir dənə sualım var. Sizə. Nini, olsun sizə. Yoldaş nəşəni, görəsən bu dünyada adam adamı nə vaxt başa düşəcək? Çıx gedin buradan. Sən canın çıx gedin. Hara? Nə bilim, ey hara? Mən sənin qədər şey bilsəydim, indi bilirsən haralardaydım. Gəncəllər demişsən. Quşum qonu Veysa. Mən də səni çox istəyirəm. Allah hamd olsun. Sana bir şey olsa, vallahi bilmirəm nə qaracam. Yaxşı, nə ola bilər ki? Getdi. Elə isə biz getdik, amma gedirik hara? Telefon zəngini qəbul eləməyə. Və